Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətinin Baxmut şəhəri istiqamətində strateji üstünlüyü ələ keçirib. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının rəsmisi Andrey Kovalyov məlumat verib. Onun sözlərinə görə Ukrayna müdafiəçiləri geniş cəbhə boyu hücum edir. Ukrayna hərbiçiləri Baxmut, Melitopol və Beryant istiqamətində hücum əməliyyatı keçirir. Donetsk və Zaporojye vilayətləri ilə sərhəddə yerləşən Ravnopol və Valadina istiqamətində Ukraynalı hərbiçilər qismən uğur əldə edib və hazırda orada möhkəmlənirlər. Bundan başqa Ukrayna müdafiəçiləri Rusiya hərbiçilərinin Liman, Andeyevsk və Marinsk istiqamətində hücumunun qarşısını alır. Baxmut yaxınlığındakı Kurdyumovsk bəndində Ukraynanın dövlət bayrağı qaldırılıb.